Reptitorların fəaliyyəti qanunvericiliklə necə tənzimlənir? Vergilər.az-ın e, sualına verici eksperti Cavit Fəlzadə aydınlıq gətirib. Reptitor haqqı valideynin hesabına ödəmək şərti ilə şagirdə tək və ya qrup halında dərs verən müəllimdir. Reptitor fəaliyyəti ilə məşğul olan şəxslər gəlir əldə etdikləri üçün Vergi Məcəlləsinin 33.3-cü maddəsinə əsasən vergi ödəyici kimi çıxılmalıdılar. Bundan sonra onlar fərdi sahibkar olan fiziki şəxs statusuna malik olurlar. Vergi Məcəlləsinin 13.2.37-ci maddəsində təsəssən sahibkarlıq fəaliyyəti şəxsin müstəqil sürətdə həyata keçirdiyi əsas məqsədi əm, ə, əmlak istifadəsindən, malların təqdim edilməsindən, istehsal görülməsindən və ya xidmətlər göstərilməsindən mənfəət götürməsi olan fəaliyyətdir. Məcəllənin 218.5.10-cu maddəsində göstərilib ki, vergi ödəyicisi kimi vergi orqanında çota olmayan şəxslərə xidmət göstərən vergi ödəyiciləri sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququna malikdirlər. Vergi məzəlləsinin 218.6.2-ci maddəsinə əsasən, vergi ödəyicisi kimi vergi orqanında uçota olmayan şəxslərə göstərilən xidmətlərdən başqa, xidmətlərin göstərilməsinə həyata keçirən şəxslər tərəfindən əhaliyə xidmətlə yanaşı hüquqi şəxslərə və vergi ödəyicisi kimi vergi orqanında uçota olan fiziki şəxslərə xidmətlərin göstərilməsi həyata keçirilirsə, rübü ərzində elektron qayıma fakturalarla əsnasdırılmalı olan əməliyyatların həcmi xidmətlərin göstərilməsi üzrə ümumi əməliyyatların həcminin 30%-dən çox olmamalıdır. Həmçinin Sosial Sığorta haqqında qanunun 14.5.1-ci maddəsində qeyd olunub ki, sahibkarlığ fəaliyyəti üzrə minimum aylıq əmək haqqının tikinti sahəsində 50%, digər sahələrdə 25% miqdarında, Bakı şəhərində 100%, Sumqayıt və Gəncə şəhərində 90%, digər şəhərlərdə 80%, rayonun inzibati ərazı və idarəsinin inzibati mərkəzi olan inzibati ərazı və idarələrində və qəsəbələrdə 60%, kənd yerlərində 50% miqdarında sosial sığorta haqqı ödəməlidirlər. Bundan başqa tibbi sığorta haqqında qanunun 15.3.10.1.3-cü maddəsinin tələblərinə uyğun olaraq vəcud edəcəyi vəcizotundan alınmış fiziki şəxslər tərəfindən minimum aylıq əmək haqqı məbləğinin 4 faizi həcmində izibarlı tibbi sığorta ödənişi hesablanır.